Demek 2019-cu ilin noyabr aylarıydı. 10 yaşlı Nermin Quliyeva birdən-birə yoxa çıxır. Kəndin içində Tovuzun Dondar Quşçu kəndindən birdən-birə yoxa çıxır. Günlərlə, aylarla axtarırlar bunu. Hətta bütün mediada ayağa qalxır. Bəli. Gündəm olur bu hadisə. Tapırlar uşağın meydini, cənazəsini yanvarın 6-sı. Çox pis bir vəziyyətdə, yanmış vəziyyətdə. Sonra müəyyən proseslər oldu orada, orada təqsirli bilinənlər oldu. İlkin Süleymanov bu dəqiqə təqsirli qismində saxlanılır. Xudaxan təqsirlanılır. Bəli, saxlanılır. 2 gün bundan öncə bizim əməkdaşımız görüşüb Nərmingilin ailəsi ilə, yəni anası ilə, atası ilə. Və anası, atası çox böyük ittihamlar irəli sürür. İndi biz həmən o sujetə baxsın tamaşaçılarımız. Sonra qayıdacaq sizə, yaxşı? Gözlerime kurbanım, ama ailem. Karşı taraf bizi təhqir edir. Bana deyirlər ki, güya bana ev veriblər, eşik veriblər. Mənim nə evdə, nə eşikdə tamamı yoxdur. Sadəcə olaraq istəyirəm ki, balamın əsl qatili çıxsın. Əsl qatil də İlkindir, Muraddır, Süleymandır. Ona görə nəyə görə deyirəm, Süleyman hardan bilirdi ki, mənim uşağım hamilədir. Nə, o uşağı mən geyindirim, mən yedirim, mən çizdirirdim. O uşağın bədənində olan göyü mən görərdim də. Niyə Süleyman gördü, hardan görür? Çıxsın millət qarşısında, subut eləsin, görün mənim uşağım nədən hamilədir, kimdən hamilədir? Mənim uşağımı ruhunla oynurlar. Xahiş eləyirəm, bu sözlərini onlar yığışdırsınlar. Ayın 12-si yaşıydı. Mənim uşağımın günahı nə idi? Mənim uşağımın sabah yox, bir sürü məktəb açılıyor. Mənim uşağım məktəbə gedicidir. Uşağım məktəbə qoymur, qorxusundan getmir balaca qızım. Mənim tələbim odur ki, mənim uşağım gelsin, görüm kimdən hamilədir. Mənim uşağıma qara yaxınlar, özü də dünyasını dəyişmiş uşağa. 4 aylıq deyir hamilə olub. Deyirlər əlimizdə sübutlarımız, faktlarımız var. Gəlsinlər, desinlər. Dostlar, sadəcə orada yoldan keçəndə mənə qıcıq verirlər. Acıqlandı, gülürlər. Heç bir atana bu dada dözməz. Bugünsə Baku TV-yə müraciət eləyib İlkin Süleymanovun, təqsirli bilinən İlkin Süleymanovun qohumları, qardaşı Adil Süleymanov, bir də əmsiydiz. Aha, Süleyman Süleymanov yeri gəlmişkən sizin adınız, sizin adınız çox hallanır bu məsələdə. Bir dənə səbəb var. İlkin 48 yaşı var. Evlənməyib, heç arada da işləməyir. Şimdi mən şəxsən deməmişəm ki, o qız hamil olub. Ya da təcavüz olur. Mən demişəm ki, bu təcavüzü filan kəsir, hələ aldığımız məlumata görə qızla hamil olur. Mən bu sözü demişəm. Sonra onu quraşdırdı. Məlumatı kimdən almışsınız ki, o uşaq hamil olur? İnternetdə var. Əgər ilkin cinayətkardırsa, qoysun ortaya, Allah şahiddir, ən ağır cəzanı tələb edəkdiniz. Biz, bak, 13 ayda necə ola bilir ki, ilkin cinayətkar olmasına dair ortada bir sübut yoxdur? 13 ayda istintak gedir, 13 ayda istintak gedir. Hələ ilkin əleyhinə bir dənə sübut yoxdur. Nərmin Quliyevanın, buradan da deyirəm, ahı naləsi, onu o hala salanların, evlatlarının özlərinin başına gəlməsini Allahdan diləyirəm. Ağır məsələdə amma diləyirəm. Son bir ay biz tələb edirik ki, ay valideyn, o qızın ahın ailəsi tutacaq, o qızı o halanlar, salanların, ona dəstək olanların tutacaq inşallah, Allahın yolu haqq yoludur. Əlbəttə. Tələb edin ki, somuza bunları görməzdən gəlməyin. Axı, nə üçün görməzdən gəlirsiniz bu məsələləri? Yəni, valla, mən də Allahdan ən böyük arzumdur bu gün, çünki valla, tapılsın bu cinayətkar. Yəni, bax, mən sizə də görə də üzülmürəm. O ailə, ata-anaya da görə üzülmürəm. O uşağa görə çox pis oluram. O uşaq, o uşağı, yəni bir var maşın vura ölə, bir var ki, hardansa düşə ölə. Sözlər mənim də sözlərim. Əlbəttə ki, bu dəhşətli bir şeydir, vəhşilikdir bu. Uşaq orada yananda görün nə qədər əzablar, əziyyətlər çəkir. Son məlumata əsasən artıq baş prokuror Kamran Əliyev 10 yaşlı Nərmin Quliyevanın qətli ilə bağlı aparılan istintak üçün məhkəməyə müraciət edib.